Salam əziz izləyicilər, videomuza xoş gəlmisiniz. Bugün sizlərə sadəcə telefon və kompüter vasitəsilə necə aylıq gəlir əldə edə bilərsiniz, onu izah edəcəm. Bunu sadə bir sayt vasitəsilə həyata keçirəcəyik. Bu saytda siz sadəcə tapşırıqları yerinə yetirərək gəlir əldə edəcəksiniz və bu saytda etməli olduğunuz tək şey reklamları izləmək, tapşırıqları yerinə yetirmək və bəzi xüsusi tapşırıqlar deyəcəm ki, onları yerinə yetirərək yüksək gəlirlər əldə edə bilərsiniz və əlbəttə ki, bunun üçün heç bir yatırım etməyə ehtiyac yoxdur. Elə isə indi saytın izahına keçək. Saytın qeydiyyat linkini həm açıqlamaya, həm də reylərə yerləşdirəcəm. Həmin linka klik etdikdən sonra belə bir səhifə açılacaqdır. İlk öncə sizə qeydiyyatdan keçməyi izah edəcəm, daha sonra saytı izah etməyə davam edə bilərik. Sağ hissədə register hissəsini görürsünüz. Register hissəsinə klik etdikdən sonra belə bir səhifə açılacaqdır. Birinci sətrə email adresinizi, ikinci və üçüncü sətrə parolunuzu qeyd etdikdən sonra burada şərtləri qəbul etdiyinizə klik edirsiniz və register hissəsinə klik etməyiniz kifayətdir ki, artıq saytdan qeydiyyatdan keçmiş sayılırsınız. İndi isə mən öz hesabıma keçid edirəm və saytın izahına davam edirik. Saytdan qeydiyyatdan keçdikdən sonra belə bir səhifə açılacaqdır. Burada sol hissədə balansınızı görəcəksiniz. Balansım hal-hazırda 4000 coin-dir və biz buradakı əsas məqsədimiz coinlərin toplanılmasıdır. Daha sonra bu coinləri real pula, yəni manata çevirməyi də izah edəcəm. Və bu çox sadə bir prosesdir. Hal-hazırda bu saytdakı tək məqsədimiz az öncə dediyim kimi xalların toplanılmasıdır. Xalların toplanılması üçün müxtəlif yollar vardır. Hər bir yolu tək-tək izah edəcəm. Birinci yol reklam izləyərək. Bunun üçün isə burada View Ads hissəsinə klik edirsiniz. Və iki hissədən ibarət belə bir pəncərə açılacaqdır. Birinci hissədə hal-hazırda qarşınızda olan, məsələn, 30 saniyə bu reklamı izlə və qarşılığında 3.7 xal qazan vardır. Bunun üzərinə klik edirsiniz, belə bir səhifəyə yönləndirəcəkdir. Və bu hissədə olan reklamlarda sizi yönləndirdiyi saytda qalmağa ehtiyac yoxdur. Məsələn, hal-hazırda mənə bir reklama yönləndirdi və mən saytı geri dönərək gördüyünüz kimi geri sayımı izləyə bilərəm və bu 30 saniyə bitdikdən sonra balansıma 3.7 xal əlavə ediləcəkdir. Bu qədər sadə üsul ilə siz balansınızı artıra bilərsiniz və indi isə bu 10 saniyə bitdikdən sonra balansıma bu coin əlavə ediləcəkdir. Daha sonra siz burada gördüyünüz kimi 20 reklam vardır. 20 reklamın hər birini izləyə bilərsiniz və bu 20 reklam izlədikdən sonra bir neçə saatdan sonra bura daxil olmağınız kifayətdir ki, yeni reklamlarla qarşılaşacaqsınız. Hər cür reklam vardır, məsələn 5 saniyəlik belə reklamlar vardır. Bu reklamda 5 saniyə qalmağınız kifayətdir ki, hətta reklamda qalmağa belə ehtiyac yoxdur. Geri dönərək görəcəksiniz ki, geri sayım başladı və bu 5 saniyə bitdikdən sonra balansımı 1 xal əlavə edildi. Bu qədər sadə üsulla buradan reklamları izləyə bilərsiniz. İkinci reklam hissəsi vardır ki, bu reklam hissəsinin digərindən fərqi ondadır ki, bu reklam saytına yönləndirildikdən sonra, məsələn 10 saniyə qeyd edilibsə, 10 saniyə bu saytda gözləməlisiniz. Yəni tək fərqi ondadır ki, o belə reklamda ehtiyac yoxdur saytda qalmağa, bunda isə ehtiyac vardır ki, 10 saniyə bu saytda gözləyəsiniz. Gördüyünüz kimi 10 saniyə bitdi və bu yuxarıdakı bar vasitəsilə bitdiyini görəcəksiniz. Sayta geri dönməyiniz kifayətdir ki, sağ hissədə balansınızın artdığını görəcəksiniz. Hal-hazırda 1 reklam vardır və bəzən 10 reklam da ola bilər, 7 reklam da ola bilər. Əlbəttə ki, bura gələrək, buranı tez-tez yenilərək, yeni reklamlarla qarşılaşa bilərsiniz. İndi gərək daha yüksək məbləğlərin qazandırdığı təkliflər hissəsinə. Burada müxtəlif tapşırıqlar vardır və siz bu tapşırıqları yerinə yetirərək yüksək gəlirlər əldə edə bilərsiniz. Bu tapşırıqlar nədən ibarətdir? Ağlınıza gələcək hər cür tapşırıq vardır. Ən sadəsini deyim, oyunlar oynayaraq belə gəlirlər əldə edə bilərsiniz və bunları telefon vasitəsilə də həyata keçirə bilərsiniz. Məsələn, ən aşağı örnək burada hal-hazırda qazanan şəxsləri görürsünüz. 17 saniyə və 20 saniyə və bu ümumi dünyada qazancılardır. Ölkələri də qeyd edilib. Yəni buradan hal-hazırda bu hissədən qazanırlar. Buradan Azərbaycanı qeyd edək və gördüyünüz kimi Azərbaycanlı şəxslərdən 37 dəqiqə əvvəl Hakim adlı şəxs 46 coin, 9 saat əvvəl 154 coin. Hətta mən belə deyərdim ki, bu coinlər çox aşağıdır. Yəni daha yüksək məbləğlər qazana bilərsiniz. Məsələn, gördüyünüz kimi, məsələn, bu Tunar adlı şəxs buradakı nə oyunudur? Maqnet oyunundan qazanır. Və siz bu oyunu tapırsınız, daha doğrusu üzərinə klik etsəniz oyun açılacaqdır. Bu oyunun şərtləri nədir? Yəni oyunu yükləyirsiniz. Məsələn, burada qeyd olunub ki, oyunu oyna. Daha sonra oyundakı, məsələn, hal-hazırda oyundan bilmirəm deyini deyə bilməyəcəm. 100 metri tamamla 7 xal verəcəm. Daha sonra 1000 metri tamamla bunun qarşılığında 8000 coin əldə edəcəksiniz. Və qeyd etməyi unutmuşam, burada 1000 coin 1 dollara bərabərdir. Və mən dünənki sizə çıxarışımızı da göstərəcəm. Yəni
Dünən mən sadəcə bir həftə ərzində 50 dollar qazandım, yəni 50.000 xal və dünəndən bu günə 4.000 xal balansında oldu və bu 4.000 xalı da çıxarışını izah edəcəm. Yəni sadə bir üsulla edəcəyik bunu əlbəttə ki, coinlər vasitəsilə həyata keçirəcəyik. Yəni geri dönüb tapşırıqlar hissəsini izah edim sizə. Gördüyünüz kimi müxtəlif tapşırıqlar vardır və siz hər bir Azərbaycanlı, yəni mən bunu sizə sübut kimi göstərirəm. Yəni sadəcə məcbur deyilsiniz Azərbaycanlıların elədiyini eləyəsiniz. Siz məsələn burada başqa hansı hissələr vardır? Məsələn Torox hissəsi. Torox hissəsinə daxil olursunuz və qarşınızda belə bir səhifə açılacaqdır. Burada isə özünə məxsus tapşırıqlar vardır. Məsələn, bu oyunda da oyunun hal-hazırda məntiqini bilmirəm, amma 5000 metr tamamlasanız siz 13000 coin əldə edəcəksiniz. Daha doğrusu 13000 coinə çatana qədər siz 20000 coin sağ hissədə də qeyd olunub ki, 22000 coin buradan toplaya bilərsiniz. 22000 coini 22 dollar kimi baxın. Daha sonra digər təkliflərə baxaq. Burada məsələn oyunu oynayıb tapşırıqları yerinə yetirsəniz, hər bir oyunun müxtəlif şərti vardır. Məsələn, 10 tapşırığı yerinə yetir. Yəni burada hal-hazırda yazılıb ki, 10 dünyanı yerinə yetir. Bu qədər coin əldə et. Məsələn, bu daha az vaxtınızı sərf etdiyinə görə burada qeyd edilib ki, bunun qarşılığında sizə 18000 coin verəcəkdir. Yəni 18 dollar. 18 dollar az pul deyil. Yəni siz sadə 2 gününüzü ayıraraq 18 dollar toplaya bilərsiniz. İndi keçək digər hissələri izah edin. Burada leaderboard vardır. Siz dəvət etdiyiniz şəxslərə görə və tapşırıqları yerinə yetirdiyinizə görə sizi yarışmaya daxil edəcəkdir. Məsələn, siz oradakı təklifləri yerinə yetirərək gündəlik və yaxud da ki, aylıq yarışmaya daxil ola bilərsiniz. Məsələn, gündəlik yarışmaya daxil olaq. Hal-hazırda 24 saat ərzində keçirilən yarışmada birinci yer olan şəxsə 500 dollar verəcəkdir. Yəni bu şəxs birinci yer olmaq üçün məsələn təxminən bu saytdan o tapşırıqlarını yerinə yetirərək 200 dollar qazanıb, yəni öz xeyrinə qazanıb və onun qarşılığında onu burada yarışmaya daxil edirlər. Birinci yer olduğuna görə isə 500 dollar verirlər. Eyni şey həmçinin burada aylığa da aiddir. Yəni bu yarışma aylıq da keçiriləcəkdir və aylıq qazancı isə 5000 dollardır. Birinci yerə 5000 dollar verirlər. Sadə birinci, ikinci, üçüncü yerə yox, həmçinin də burada yer tutan digər şəxslərə, yəni 200-300-cü yerə belə burada mükafat veriləcəkdir. Eyni şey burada Applied hissəsidir. Applied hissəsi nədir? Dəvət etdiyiniz şəxslərə görə yarışmaya daxil olacaqsınız. Məsələn, hal-hazırda gördüyünüz kimi qeyd olunub ki, 383-cü yer olduğuma görə mənə heç nədən 2.5 dollar, yəni təxminən bu yarışma bitəndə 14 gündən sonra bitəcək, yəqin ki, 5-6 dollar heç nə etmədən qazanacaq. Applied hissəsi nədir? Burada Applied hissəsinə daxil olub promo materiala daxil olursunuz və bu linki öz dostlarınıza göndərərək onları bu sayəsə dəvət edirsiniz. Yəni bunu yaxşılıq kimi edin. Yəni dostlarınızı çağırın bir yerdə buradan qazanc əldə edin. Onları bu saytə dəvət edin. Onlar qazandıqca siz də qazanc əldə edəcəksiniz. Həmçində onlar öz dostlarını dəvət etsinlər öz linkləri ilə. Onlar qazandıqca həm onların gəlirlərindən sizə müəyyən qədər gəlir gələcəkdir. Yəni onların qazanclarına dəyilməyəcəkdir. Sadəcə 10.000 coin qazanıbsa, onun 500-ünü sizə onu dəvət etdiyinizə görə verəcəkdir. Və əlavə olaraq isə yarışmaya daxil olacaqsınız, həmçinin o yarışmadan da gəlir əldə edəcəksiniz. İndi gələk digər hissələri sürətli şəkildə izah edirəm. Burada Applied hissəsini də izah etdim. Məsələn, Story hissəsindən burada axırıncı çıxarışımı görə bilərsiniz. Axırıncı buradan 50 dollar çıxarış etdim. Burada qeyd olunub ki, sizin çıxarışınız uğurla həyata keçirilib. Hər bir şey sübutlu şəkildə qeyd edilib. Hətta istəsəniz, yəni bunu mən öz hesabıma keçid edib orada da göstərə bilərəm. Hesab dedikdə nəyi nəzərdə tuturam? Profi hissəsinə gələrək burada pul qabı əlavə etməlisiniz. Məsələn, mən hal-hazırda 2 pul qabımı əlavə etmişəm. Biri Pioneer-dir, digəri isə Fastest Pain hesablarıdır. Siz bura pul qabı əlavə etməlisiniz ki, çıxarış edəsiniz. Pul qablardan nə var? Fastest Pay var, Bitcoin var, Pioneer var və s. digər pul qablar vardır. Bunlar hər biri kriptovalyuta pul qabısıdır. Əksər insanın kriptovalyuta pul qabısı var. Olmayanlar üçün deyim, olduqca sadə bir prosesdir. Nümunə kimi, yəni ən sadə məsləhət kimisə Fastest Pay göstərə bilərim ki, Google-da Fastest Pay axtarışı verərək öz hesabınızı aça bilərsiniz və çıxarışı or edəcəksiniz. Daxil olaraq bura, ilk öncə Fastest Pay hesabınızı bura əlavə edirsiniz. Daha sonra ən birinci hissəyə qayıdaraq, burada Withdraw hissəsinə klik edirsiniz. Kripto hissəsini seçirsiniz. Məsələn, mən indi sizin gözünüzün qarşısını göstərim hər birini. Fastest Pay hesabımı qeyd etdim. Litecoin hesabımı qeyd etmişdim. Yəni, Litecoin də bir coindir. Məsələn, burada çıxarış etmək üçün 4098 qeyd edirəm. Aşağı inərək görəcəksiniz ki, balansıma bu qədər Litecoin göndərəcəkdir. Litecoinin qarşılığı nədir? Yəni, Litecoin qarşılığı hal-hazırda Litecoin 2 azərin qeyd edim. Burada qarşılığına da baxa bilərsiniz əlbəttə ki.
Gördüyünüz kimi hal hazırda 7 manat edir, yəni 4 dollar edir. Yəni dediyim məntiq düzdür. Min coin, hətta daha aydın göstərmək üçün burada Payer hesabımı seçim. Burada 4098 yazım. Bəli, gördüyünüz kimi 4098 yazdıqdan sonra 4 dollar 10 sent edir. Yəni 4 dollar 10 senti mən öz hesabıma hal hazırda göndərə bilərəm. Və bunun üçün etməli olduğum tək şey mavi hissəyə klik etməyimdir ki, pul balansıma yönləndirəcəkdir. Yəni bu qədər sadədir. Saytın hər bir hissəsini sürətli şəkildə izah etdim. Hər hansısa bir sualınız olarsa rəyləri də qeyd etməyi unutmayın. Linki həm açıqlamaya, həm də rəylərə yerləşdirəcəm. Həmin linkə klik edərək gəlin siz də qazanc əldə edin. Kanala keçid edərək digər pul qazanma saytları haqqında məlumat əldə edə bilərsiniz. Kanala abunə olaraq bundan sonra gələcək pul qazanma saytlarından xəbərdar ola bilərsiniz. Sağ olun, salamat qalın.